Türkiye ve Rusya arasında məlum təyyarə olaylarından sonra heç cür münasibətlər düzəlmək bilmir. Əksinə, hər keçən gün bir qədər də vəziyyət gərginləşir. Bu dəfə Rusiya Prezidenti Vladimir Putinin Türkiyəyə qarşı sanksiyaları dəstəkləyən sazişə imza atması görünəcək ki, münasibətləri bir qədər də çətin vəziyyətə salacaq və bu haqda bizim daha ətraflı müsahibimiz olacaq və bu haqda bizə daha ətraflı elə Pərviz Sultansoy Türkiyə büromuzdan məlumat verəcək. Türkiyədə vəziyyət necə qarşılanıb, bu xəbər necə qarşılanıb kimi sualların cavablarını elə Pərviz Sultansoydan alacaq. Pərviz, hər vaxtınız xeyir olsun. Rusiya Prezidenti... Çox sağ olun. Rusiya Prezidenti Vladimir Putin Türkiyəyə qarşı sanksiyaları təsdiqlədi. Türkiyədə vəziyyət necədir? Yəni buna münasibət necədir Türkiyədə? Əfəndim, mən hal-hazırda çox farklı bir məsələyə toxunmaq istəyirəm. Rusiyanın bu sanksiyalarına qarşı hal-hazırda Türkiyə heç bir reaksiya vermədi və hətta belə deyim ki, Türkiyə məşhur telekanalları və belə deyim ki, xəbər saytları belə bununla bağlı xəbərlər vermir. Hətta belə bugün başlıqlar var hal-hazırki saatlarda ki, petrolun qiyməti düşdükcə Rusiya batmağa doğru gedəcək və hətta buna qarşılıq Türkiyə Xarici İşlər Nazirliyinin bugün saat 13-də açıqlaması var ki, Türkiyə saati ilə açıqlama belədir ki, belə deyim, məhz Türkiyə-Rusiya münasibətləri tezliklə görüşəcək və belə deyim ki, Çavuşoğlu Türkiyədə yaşayan Rus ailələrlə bərabər Antalya'da görüşüb və bu açıqlamalar edib. Amma biz bu sanksiyalara qarşı əlbəttə ki, Türkiyə rəsmilərinin açıqlamalarını gözləyirik. Biz Türkiyə Baş Nazirliyi ilə də əlaqə saxlamağa çalışdıq. Hələ ki, bununla bağlı dövlət rəsmilərinin açıqlama bu saatlarda etməyəcəklərini söylədilər. Pərviz, bəs ekspertlər nə fikirləşirlər? Rəsmilərdən niyə görə bu açıqlama gecikir? Məlumat qıtlığımı yaşanır, yoxsa doğrudan da onlar bu sanksiyanın qarşılığını verəcək bəyanatlar mı hazırlayırlar? Məncə, əslən, belə deyim ki, bu da bir strateji yoldur. Türkiyə buna heç reaksiya da vermir və belə deyim ki, yenə də az öncə qeyd etdiyimi deyim, petrolun qiymətləri düşdükcə, Rusiyada iqtisadi gərginliyi artdıqca bu Türkiyəyə bir mənalı şəkildə söyləyin, sərf edir və belə deyim ki, Türkiyədə buna, belə deyim, bu sanksiyalara məhəl qoymur. Çünki Türkiyə düşünür ki, ekspertlərin fikri təbii ki, belə dəsanə, Türkiyə düşünür ki, bugünkü gündə Rusiya haradasa bəzi məhsullarda, istərsə tekstildə, istərsə də digər məhsullarda Türkiyədən asılı vəziyyətdədir. Necə ki, turizm sektorunda Türkiyə Rusiyadan asılı vəziyyətdədir.